Xankəndidə Qarabağ Universitetinin tərkibində peşə təhsili müəssisəsi yaradılacaq. Elm və təhsil naziri Emin Əmrullayev bununla bağlı təkliflərin olduğunu deyib. Şuşa şəhərində olan peşə təhsil müəssisəsinin deməli, yenidən qurulması prosesinə start verilib. O cümlədən Cənab Prezidentin yeni imzaladığı Qarabağ Universitetinin deməli, tərkibində də Xankəndi şəhərində bir peşə təhsil müəssisəsinin olması planlaşdırılır. Artıq onun da yeri və müəyyən mənada ilkin planlarımız var. Təbii ki, bu planlar hələ təsdiq olunmalı və daha sonra yola çıxmalıyıq.